Bu İbn Useymin də bildiyimiz kimi müasir dövrdə Ali Saud mollalarından olub, fəqih olub, təqlid mərcisi olub. Şərhlərindən biri də Ət-Tə'liqu alə Sahih Muslim. Müslimin səhih adlandırdıqları kitaba bir təliqə yazıb. Məktəbətü Rüşd tərəfindən çap olunub. Bəli, bu kitabın 9-cu cildinə müraciət edirik. 9-cu cildinin 78-ci səhifəsində Səhih Müslimdə bir bab var, Kitab-ül Cihad və Siyar babı. Həmin məsələni izah edir, həmin babda gələn bir məsələni izah edir. Orada deməli xanım Zəhranın selamullahi əleyhə Əbu Bəkirlə söhbətini gətirib ki, Əbu Bəkirdən incir, qəzəblənir və oranı tərk edir, gedir və ölənə qədər də Əbu Bəkirlə danışmır. Və ibarə Səhih Müslimdə bu cürdür ki, Fəvəcədət Fatımətu alə Əbi Bəkrin fi zəlikə. Əbu Bəkir bu barədə qəzəbləndi, mirasını atasından ala bilməyəndən sonra fəhəcərəthu və onu tərk etdi, fələm tükəllimhu həttə tuvufiyyət və ölənə qədər onunla danışmadı. İndi bu hissəni İbn Useymin şərh eləyəndə görün Əhl-i Beytin nə cür təhqir eləyir. Olduqca xətərli məsələdir. Deyir ki, Allahumma afu anhə. Deyir ilahi onu bağışla. Xanım Zəhranı deyir ki, ilahi bağışla. Və illə fə innə Əbə Bəkrin məstənədə ilə rəyin. Deyir, yoxsa biz bilirik ki, Əbu Bəkir özündən nəsə bir rəyə, bir fikrə sahib deyildi. Və innə məstənədə ilə nassin. Həqiqətən də o ancaq Nassa Peyğəmbərin sözünə isnad eləyib. Nas yəni Peyğəmbərin sallallahu aleyhi və alihi və səlləm buyurduğu hədisi yaxud da Quran ayəsi. Məqsədi nədir? Məqsədi budur. Və kənə aleyhə ən təqbələ qavlən nəbiyyə aleyhissalatu vəssələm. Deyir ki, xanım Zəhraya salamullahi aleyhə vacib idi ki, Peyğəmbərin sözünü qəbul eləsin. O söz bu sözdür. Lə nurəhlu mə tərəknə sadaqatun. Biz Peyğəmbərlər irs qoymuruq, nə tərk etmişiksə sədəqədir. Sonra deyir ki, və ləkin indəl müxasaməti lə yəbqa lil-insani aqlun yudriku bihi mə yəqulu əv mə yəf'alu əv mə yətasarrafu fihi. Sözə baxın, deyir ki, və lakin bu ki, deyir xanım Zəhra salamullahi aleyhə gərək Əbu Bəkirin sözünü qəbul edərdi. Niyə qəbul etməyib? Buna görə. Deyir, və lakin deməli, düşmənçilik zamanı, müxasamə yəni düşmənçilik. Düşmənçilik, xusumət zamanı lə yəbqa lil-insani aqlun. İnsanın ağlı yerində olmur. İnsanın ağlı qalmır ki, yudriku bihi, dərk eləsin bu ağıl vasitəsilə mə yəqulu dediyini, əv mə yəf'alu etdiyini, əv mə yətasarrafu fihi, yaxud hər hansısa bir işini. Yəni, İbn Useymin deyir ki, xanım Zəhra salamullahi aleyhə ki, düşmənçilik elədilər, Əbu Bəkirlə arada düşmənçilik yarandı. Bu düşmənçilik zamanı deyir, xanım Zəhranın nəuzu billəh, nəstəciru billəh, Peyğəmbərin məhzərindən üz istəyərək bunu deyirik. Ağlı qalmamışdı ki, onunla nə dediyini, nə etdiyini bilsin. Tərbiyəsizlik, əxlaqsızlıq,